biz təşkilatlanma və təşkilatlanmanın önəmi haqqında danışdıq. Təşkilatlanmanın nə qədər milli azadlıq hərəkatımızda əhəmiyyətli olması haqqında danışdıq və düşünürəm ki, bu haqda kifayət qədər bizim təcrübələrimiz vardı ki, bu təcrübələrdən istifadə eləyə bilərik. Daha güclü təşkilata sahib olmaq üçün işlərimizi görə bilərik, fəaliyyətlərimizi qura bilərik. Potensial imkanlarımız buna çoxdur. Gənclərimiz artıq məsələnin nə olduğunu, milli məsələmizin nə olduğunu, problemlərimizin nə olduğunu kifayət qədər yaxşı bilirlər. Və təbii ki, yəqin ki, fikir vermişsiniz, müxtəlif telefonlarda da insanlarımız deyirlər ki, biz hansı işləri görməliyik? Biz bu haqsızlığa qarşı mübarizədə, milli azadlığımız uğrunda mübarizədə nə işləri görə bilərik? Necə fəaliyyət göstərə bilərik? Və bu onu göstərir ki, artıq bir potensial var, bir hazırlıq var və kifayət qədər də təşkilatlarımız var, amma bu təşkilatların güclənməsi, bu təşkilatların daha da aktiv olması çox önəmlidir. Çünki bu təşkilatlanmanın nəticəsindədir ki, biz bayaq da qeyd etdik, danışdıq, Əhməd bəy də danışdı ki, çox tərəfli milli azadlıq hərəkatımızı qabağa apara bilərik. Milli azadlıq hərəkatımıza qarşı, milli faallarımıza qarşı, tanınmış şəxsiyyətlərimizə qarşı olan təxribatların qarşısında dura bilərik. O təxribatlar niyə olur, o şayələr niyə olur, o şantajlar niyə aparılır? Onların məqsədlərini daha rahat dərk eləyə bilərik, görə bilərik və bunun qarşısını almaq üçün fəaliyyətə keçə bilərik. Amma təbii ki, güclü təşkilatın olması çox önəmlidir. Bir güclü təşkilatın olması üçün də o təşkilat daxili fəaliyyətin tənzimlənməsi, konkret mexanizmlər əsasında fəaliyyət mexanizminin olması çox önəmlidir ki, cəlb edici olsun. Təşkilatın daxilində fəaliyyət demokratik əsaslarla tənzimlənsin. Bir fərdin, bir düşüncənin hegemonluğu ilə yox, o təşkilatın içində insanların fikirləri, insanların ideyaları, insanların təklifləri nəzərə alınsın və onun əsasında doğru qərar vermək üçün bir müzakirə yeri olsun, mübahisə yeri olsun və qarşılıqlı hörmət əsasında bu müzakirələr, mübahisələr aparılsın ki, biz ən doğru qərarı verə bilək ki, milli azadlıq hərəkatımız üçün, onun milli dəyərləri üçün, vətənimiz üçün, Azərbaycanımız üçün və ən nəhayətdə millətimizin gələcəyi üçün ən doğru yolu seçib və o istiqamətdə hərəkət eləyə bilək. Bu üzdən də təşkilata cəlb etmək, təşkilatın daxilində düzgün mexanizmlərin qurulması, düzgün disiplinin yaradılması çox əhəmiyyətlidir. Təbii ki, mən bu suala keçmədən, Əhməd bəy, sizə istəyirəm bir şey deyəm ki, təşkilatın, yaxşı bir təşkilatın olması milli azadlıq hərəkatında şəxsiyyətlərin yetişdirilməsinə nə qədər müsbət təsiri ola bilər? Sadıq bəy, bizim demək Azərbaycan Milli Azadlıq Hərəkatında ümumiyyətlə təşkilatçılıq zəif və təcrübəsi az olduğuna görə biz şəxsən bəzi oradan, yəni tarixdən öyrəndiyimiz məsələlər danışa bilərik. Ümumiyyətlə, mən də yəni, bu baxımdan bu məsələni ona görə dedim ki, yəni, bizim hərəkətimizdə təşkilatçılıq həm zəifdir, həm tarixi azdır, təcrübəsi azdır. Amma hər halda
verilişimizin əvvəlində danışdığımız kimi, biz tarixdən də öyrəndiklərimiz az deyil, öyrənə bilərik. Təbii ki, hərəkətdə təşkilat lazımdır və ya təşkilatlar lazımdır. Təşkilatlarda disiplin lazımdır. Adamların ora cəlb olunması lazımdır. Təşkilatın düz yolda olması lazımdır. Hədəf doğru seçilməlidir. Prinsiplər heç bir zaman ayaq altına alıb üstündən keçirilməməlidir. Bunlar olanda əlbəttə ki, hər bir təşkilatın, güclü təşkilatın şəxsiyyətlərimizin tanınmasında, şəxsiyyətlərimizin daha da böyüməsində müsbət rol ola biləcək, əlbəttə ki. Bir millət həm təşkilatları ilə, həm şəxsiyyətləri ilə, həm mübarizləri ilə, həm iradəsi ilə düzgün yolunu seçib müvəffəq ola bilir. Təbii ki, şəxsiyyətsiz heç təşkilat da olmaz, heç hərəkət də olmaz. Mən sizə indi Güney Azərbaycandakı şəxsiyyətlərimizi nəzərdə alım, bunu demək istərdim ki, bəşəriyyətin bu müasir tarixində milli azadlıq hərəkatları olubdur, hər bir çox yerlərdə şəxsiyyətlər olubdur. Şəxsiyyətlərin arasında rəqabət olub bəzən, bəzən ixtilaf da olubdur. Nəhayət, o qalmaqaldan bir nəfər və ya bir quruh, deməli, millətin tərəfindən qəbul olunubdur və hərəkət devam edibdir. Güney Azərbaycanda bizim az şəxsiyyətlərimiz yoxdur. Mən ad çəkəndə hər hansı bir hədəf üçün deyil, inandığım üçün deyirəm. Bizim Həsən Dəmirçinin, Abbas Lisaninin, Səid Mətinpurun dünya azadlıq hərəkatındakı şəxsiyyətlərdən heç bir şeylə rəski deyil. Heç. Bizim xaricdə də, daxildə də yetəri qədər insanlarımız var. Ancaq qədrini bilmirik. Ancaq bəlkə hələ o zərurəti hiss eləməmişik ki, biz bu insanlarımızı biraz da böyütməliyik. Əlbəttə, böyütmürük. Onlar özləri böyüklüyünü qazanıblar. Sadəcə amma dəyər vermək. Dəyər vermək lazım. Önəm vermək millətə. Biraz da onu tanıttırmaq lazım. Hə. Bilirsiniz, biz bir var Abbas Lisaninin o Savalan dağı böyüklükdə iradəsindən danışaq. Nə olursa olsun xəttini dəyişdirməməsindən danışaq. Fəaliyyəti nə qədər olacaq, onu özü təyin edir. Təbii ki. Amma fikrinin dəyişilməməsi görsənir. Bir var, biz ondan danışaq. Bir də gələk deyək ki, filankəs gözəl şeir deyir. Keçmişdə də bu paketlərin içində idi. Bəlkə elə bunu da gətirək, qoyaq, məsələn, Lisaninin yanına. Yox, o xəyanət olar. İnsanları öz yerində tanımaq lazım və tanıtdırmaq lazım. Bilirsiniz, adamlarımız az deyil. Təəssüflə, biz hələ onların qədrini o cür ki, lazımdır, bilmirik. Hərəkətin içində bəzi dostlar bilməyərək lazımsız işlər görürlər ki, görürsən, sonunda düşmən qazanır. Yığışdıq, getdik parlaman qurulmaq üçün söhbət olundu. Görürsən, bir nəfər çıxdı, 5 aylıq bir qalmaqal saldı. Misal deyirəm. Necə eləyək? Çəkilək oturaq evimizdə, düşmən sevinsin, yoxsa güclü dayca iradənin qabağı gedir, düzgün yolunda olsun. Hansını seçməliyik biz? Bu millət yəqin deyəcək ki, devam edin. Məntiq də onu deyir. Dünənləri də bizə bir sual vermişdilər bununla bağlı. İndi verilişin gedişatında mən soruşacağım parlamentlə bağlı. Bən. Yəni, nümun parlament də bir təşkilatdır. Bən. Özü də çox gözəl bir təşkilat. Yəni, təşkilatı fəaliyyət kimi bir şey. Yəni, demək istəmirəm ki, parlamenti bir təşkilata çevirək. Amma təşkilatçılığın bir qismətində parlamandır, onu demək istəyirəm. Yəni, parlamanın
qurulması təşkilatlarımız qədər vacibdir. Bəlkə onlardan da vacibdir. Çünki müxtəliflər yığır bir yeri. Təşkilatda həm su, eyni fikirdə olan adamlar yığışır. Parlamanda lazım deyil o cür olsun. Yəni, mən istəyirəm ki, şəxsiyyətlərimizi təşkilatlar daha çox dəyərləndirə bilir. Təşkilatlarımızı şəxsiyyətlərimiz daha çox dəyərləndirə bilir. Onları bir-birindən ayırmaq lazım deyil. Mən arzu elərdim ki, şəxsiyyətlərimizin əksəriyyəti, hamısı olmasa da əksəriyyəti bir növ bir təşkilatda olsunlar. Çox önəmlidir məncə. Əlbəttə ki, önəmlidir. Çünki fərdi belə baxaq ki, mən elə burada olmasam, həm onunla olacam, həm bununla olacam, həm o birisinin olmayacaq. Mümkün deyil bu iş. Axsaqqallıq dövrü keçib. Ümumiyyətlə, Azərbaycan hərəkatında axsaqqallığı demokrasiyla biz bir yerdə görmürük. Birinin yaşı vardısa, o zaman oldu bizim rəis, məsəl üçün deyək. Belə deyil, belə olmamalıdır. Demokrasi onu istəmir, demokrasi onu demir. Azadlıq hərəkatı bunu demir. Qandini yaşına görə seçmədilər. Pişəvərini yaşına görə seçmədilər. Pişəvərdən yaşlıları gəldi, pişəvərini rəhbər seçdi. Bilirsin, olmaz belə bu cür əqabmanda geri qalmış fikirləri ortaya atmaq. Bilirsin, Azərbaycan hərəkatında məntiq, əməl, iş təyin olunmalıdır. Təyin etməlidir ki, necə olsun. Hərəkatın hədəfləri gedişatını, bəli. Düzgün prinsiplər üstündə hərəkət eləyən, əməli ilə sübut eləyən, heç bir zaman nə olursa olsun fikrini onun bunun xətrinə dəyişməyən, İradəli, güclü insanlar lazımdır ki, hərəkəti qabağa aparmaqda önə keçsinlər. Arxada durub təvazökarlıq eləməsinlər. Bu təvazökarlıqdan biz çox zərər görmüşük. Düşdüyümüz şəraitə baxanda, yəni doğrudan da belə baxanda çox ziyan görür hərəkət. Bəli. Millət ziyan görür. Şəxsiyyətlərimiz, Sadıq bəy, şəxsiyyətlərimiz varkən, onlar həm də özlərini geri çəkərlərsə, biz onları zorla qabağa çəkə bilmərik. Onun yeri boş qalar, tülkü bizim bir ata məsəli var, deyir, dərə boş qalanda. Tülkü onun enini də qaçar, uzununu da qaçar. Çünki boş meydan özünün əlindədir. Lazım deyə belə olsun. Biz istəmirik deyək hərəkətdə tülkü yox. Misal üçün dedim mənim. Yəni intilat olsun, rejim insanlar. Özü olsun. O da bəli, çalışır ki, elə bir şərait yaratsın. O gətirəcək, salacaq. Şərait boş olsun. İstədiyi bir figuru gətirsin, qoysun, bəli, sonra parçalasın da. Yəni siz diqqət eləsəz, bizim hərəkətimizdə ən mühüm şəxsiyyətlərimizi vurmaqda ittilat əlindən hər nəyə gəlib eləyib və eləyir və edəcək də, devam edəcək. Bəli. Niyə? Çünki onları o qədər istəyir gözdən sala, öz nəzərində. İstəyir onları gözdən sala ki, özü istədiyi tülkülər sala bunun yerinə. Bəli, düz. Dərə olsun tülkünün əlində. Və ya özü istədiyi olmasa da, özü istədiyi olmasa da, eləyə bilməsə hətta onu, dərə boş qalandan sonra, yəni belə deyək, təcrübəsiz, fikri zəif, iradəsi zəif olanlar da qabaqda ola bilər. Rejim də onu istəyər. Rejimin seçimləri budur. Əvvəla bu hərəkət olmasın. Düz. İndiki vardı bizim adamlar rəhbər olsun. O da olmasa lazımsız adamlar. Ki, rahat onu vura biləsən, rahat onunla fitnə yarada biləsən, yönləndirə biləsən. Təşkilatın olmaları, təşkilatların güclənmələrinin buradadır ki, biz təsirini görəcəyik. Mən bir təşkilat deyəm, siz birində, o birisi birində. Bu pis deyil. Əlbəttə. Yəni, inşallah ki, bu təşkilatlar həm fikir olan təşkilatlar sonra birləşsinlər, bir təşkilat olsun. Heç də pis deyil. İdeolojik ixtilaf olmayandan sonra sonunda birləşəcək. Təşkilatların çox olması da o qədər pis deyil, dediyim kimi. Amma həddindən artıq çox olması hərəkətə ziyan vura bilər. Biz görürük ki, bir adam deyir ki, mən A-dan B-yə gedəcəm ki, sonunda, məsələn, D-yə çatam. O birisi də deyir, mən A-dan B-yə gedəcəm ki, sonunda D-yə çatam.
Üçüncüsü de bunu deyir. İndi mən deyirəm, da sizin fərqiniz nədir? Biri deyir ki, mən A'dan C'ye gedəcəm, sonra D'ye çatım. Ya başa düşdüm. D'də birdirlər. Yolda biraz fərqlidirlər. Onların ayrı təşkilat olduğunu mən başa düşürəm. Amma bu üç dənənin üçü də eyni sözü deyirsə, niyə bir yerdə deyirlər? Birdə olmaları lazım. Fərqi nədədir? Bilirsin. Ya taktikdə gərək fərq ola, ya da hədəfdə, stratejidə fərq ola. Ki, sən fərqli təşkilatlar qurasın. Əgər sənin heç bir fərqin yoxdursa, nə stratejində, nə taktikində fərq yoxdursa, niyə ayrı-ayrı təşkilat qurursan? Gir onun içinə, birinin o ki vardı, orada lazım olan islahatları aparmaq olar, adamlarla müzakirə edib, sən də tut bu deyir yükün bir küncündən çəkək geçsin qabağa. Disiplin boşluğu varsa, təşkilatın o şey boşluğu varsa, onu da o zaman içində təcrübə ilə o boşluqları doldurmaq olur bir təşkilatın içində. Yəni çatışmayan şeylər hər təşkilatımızda var, bilirik də bunu. Amma onu zaman içində, məsələn, o zərurəti hiss eləyib ki, hə, bax, indi bizə lazımdır ki, bu olsun. Çünki bu olmadan artıq bundan artıq qabağa getmək olmur. İxtilaflar çoxalır, arada küskünlüklər yararını və s. və s. Misal üçün, gəlirik, məsələn, təşkilatın o sistemləşməsində, bayaqlar dedim, o işlək bir mexanizminin olmasında disiplinin önəmini danışaq. Nə qədər disiplin önəmlidir bir təşkilatdakı, deyək ki, insanlar gəlirlər, istəyirlər fəaliyyət göstərsinlər. Amma deyək ki, o təşkilatda müxtəlif adamlar var. Eləsi var ki, deyir ki, mən deyən olmalıdır, ya başqası ilə razılaşa bilmir, ya o cəmi fikrə o qədər də önəm vermir və yaxud cəmi fikrə önəm verir, amma ayrı yerdə görürsən o cəmi təxrib bilirsiniz, belə hadisələr var. Deməli, bu jurnalist, yəni xəbərini qari, deməli, dünyada iki növ jurnalistlər vardı. Bir iddəsi azad xəbərini qarırardılar. Bura ingiliscədə onu deyilir freelancer. Yəni, bu istədiyi yerdən xəbəri götürür, istədiyi jurnala, qəzetə, televiziyona, radioda satır. Qazancını oradan bir dəsi varsa, buna deyirlər belə də, yəni filan mərkəzin jurnalistidir bu, xəbərini qarıdır. Filan ruznamənin, filan bu dedicated, yəni ona bağlıdır. Hmm. Əslində, hər ikisi eyni işi görür. Amma birinin fokusu o daha çox bəllidir. Yolu bəllidir. O jurnalist ki, azad deyil. Bir qəzetlə işləyir. O qəzetin sözü ilə də oturub durur. Qəzet demir ona nə yaz. Ümumi strateji. Ümumi xətti. Ümumi xətti deməyək ki, fəaliyyəti. Fəaliyyəti. Xətti yox. Ümumi fəaliyyəti qəzet təyin edir. Bir günləri sən gedib Ukraynada xəbər çəkəcəksən. Gedəcəksən bir gün Rusiyaya, o sabah gedəcəksən, nə bilim, İraqa. Bunu qəzet təyin edir. Freelancer və ya o azad xəbərniqara özü təyin edilir. Azad xəbərniqar, əgər doğrudan azad qalmaq istəyirsə, day niyə gəlib, məsələn, New York Times-a işləyir? New York Times-a işlədiyin zaman qəbul edirsən ki, New York Times deyəcək ki, sən hara get. Sənin bəlkə xoşun gəlir, Ərağa gedirsən, New York Times deyir ki, yox, bizə məsələn, Ukrayna vacibdir, Libya vacibdir, Suriya vacibdir. Gedə bilirsən, getmirsən, ayrı adam seçər ki. Fərq budur. Azad olmaq istəyən tamamən gedib hər hansı bir qəzetlə müqavilə bağlamaz ki, onunla işləyirəm. Təşkilat da belədir. Əgər fərdi fəaliyyət eləmək istəyirsənsə, o zaman da təşkilata niyə girirsən? Təşkilata girdiyin zaman müəyyən, deməli, evlənmək var burada. Sən təşkilatla evlənirsən, ailə qurursan. İnsan cavanlığında istədiyi zaman gedir restoranlara, ora-bura, tətilata. Ailə yoxdur ki, müzakirə eləyəsən. Ailə qurandan sonra müəyyən məhdudiyyətlər qəbul eləyirsən. Qəbul eləyirsən ki,
bir sürü işleri aileyle danışmalısan. Onunla birlikte hareket etmelisin. Yoksa sen evlendireceğim ama sen o yana, ben bir yana. Yine de sen öz işinde. Ben, bu olmaz. Bu aile olmaz. Bilirsiniz. Təşkilat da belədir. Təşkilata girdin, təşkilatın müəyyən prinsiplərini qəbul etməlisin. Məcbursan. O prinsiplər içində fəaliyyət eləməyə məcbursan. Yeri gələndə mən azadam, yeri gələndə təşkilat deyəm, olmaz. Yəni bu, hər hansı bir fərdi mən nəzərdə tutmuram burada. Əlbəttə. İmumi prinsipləri danışırıq. Amma təşkilatımızın təcrübəsindən mən ikisini demək istəyirəm. Bir ikisini misal vurmaq istəyirəm. Dostlarımızdan biri var idi. Gəlirdi, bir fikir qoyurdu ortaya. O fikir tuturdu. O zaman deyirdi, bu təşkilat çox demokratik bir təşkilatdır. Gözəl oldu. Gəlirdi, bir ayrı bir fikir qoyurdu, tutmurdu. Sonra deyirdi, bu təşkilat diktatorluq eləyir. Burada diktatorluq var. Sadıq bəy diktatorluq eləyir. Niyə? Çünki Sadıq bəyin sözü yeridir. Əksəriyyət onun sözünü qəbul etdi. Deməli, onun sözü əksəriyyətə daha çox məntiqi gəlibdi ki, kimsəni də zorla, bıçaqla tutmuruq ki, boynunu. İlla buna səs verməlisən. Hamı könüllüdür burada. Kimsəyə pul verilmir ki, desin, puluna, maaşına görə ayrılmadı idarə heyətində. İdarə heyətinin hamısı öz cibindən pul qoyur. Hamı. Gəlirlər, Sadıq bəy verdiyi təklifi qəbul edirlər. Mənim verdiyim təklifi qəbul eləmirlər. Sonra mən qadir deyirəm ki, burada diktatorluq var. Sadıq bəy diktatorluq elədi. Niyə? Onun sözü yeridir. O sözün yeritdi. Bu, o səs verənlərə tohin deməkdir. Düz. O səs verənlər gərək qalxıb deyək ki, bəyə biz uşağıq, bəyə biz nadanıq ki, onun sözü ilə oturduq, durduq. Sən diktatorluq eləmək istəyirsən. İlla deyirsən ki, mənim sözüm olacaq. Olmasa diktatorluqdur. Əksi nədir? Sözünü illa yeridən və yerimiyəndə cəmin sözünə baxmayan diktatordur. Ki, bizdən də ayrıldı, getdi, yadızdadır. Özdə həm şəffaflıqdan danışsan, həm demokrasiyadan danışsan, eyni zamanda demokrasinin birinci prinsipi ki, ümumiyyət qərar verir, onun əleyhinə gedirsən. Mən indi bunun hansını qəbul edeyim? Biz. Ona görə təşkilatda baxın, prinsipsiz təşkilatlar ömrü az olar. Gecə tezi dağılar. Bizim təşkilatımız cavandır. İnşallah prinsiplər də idarə olunacaq, icra olunacaq. Yadınızda olsa biz neçə əvvəl bunu danışırdıq ki, biz prinsip olmalıdır. Təşkilata üzv oldun, müəyyən məhdudiyyətləri qəbul edirsən. Otomatikdir bu. Yəni, deyirsən, fərdi yox, cəmi gedəcəyik. Cəmin sözləri ilə gedəcəyik ki, müvəffəq olaq. Bu, gözəl bir şeydir, pis deyil. Bəzən məhdudiyyət qəbul eləmək pis deyil. Evlənmək məhdudiyyət qəbul eləməkdir. Evlənmək pis deyil ki. Ailə qurmaq, məhdudiyyət qəbul edirsən. Daha düzənli bir hədəf üçün, daha amallarına çatmaq üçün məhdudiyyətlər qəbul edirsən ki, biz birlikdə bu işi görəcəyik. Bu pis bir şey deyil. Ona görə də təşkilata üzv oldun, gərək təşkilatın prinsiplərini icra edəsən. Təşkilat büyünləri qərar verdi ki, biz məsələn gedib hər hansı bir ölkədə bu işi görəcəyik. Sən o ölkəni bəyənməsən də getməyin lazımdır. Bəyənməsən sözü yeritməyə çalış. Müvəffəq ol. Hamını qani elə ki, bu düz deyil. Hamı qani olandan sonra ora getməyək. Burada problem yoxdur. Qani ilə də, mən qəbul edəmirəm, Sadıq bəy, siz deyirsiniz ki, biz gərək gedək, nə bilim, Madagaskarda bir iclas qoyaq. Mən çalışıram ki, yox, Madagaskar haradır, onu hiç tanıyan yoxdur, yol uzaqdır, Afrikanın cənubunda istidir, nə bilim, deyirlər orada çoxlu ilan var, böyük var, adam yiyən var, nə var, nə var. Hamısını mən deyirəm, siz sonra qani eləyirsiniz ki, yox, elə deyil. Bunlar hamısı propaganda. Çıxırıq, idarə heyətimiz qərar verir. Madagaskara getmirik. İndi siz narahat olacaqsınız. Olmaz ki. Əksəriyyət bu məntiqi qəbul elədi ki, Madagaskar Əhməd Obalı demişdən dediyi qədər də pis bir yer deyilmiş. Ondan sonra da o əməkdaşlığın şeyi artır. Yəni, o cəmi fikirlə bir qərar qəbul eləyəndə
əməkdaşlıq da artır, yaxınlaşma da çoxalır. O iş daha müvəffəq olur. Yəni onun önəmləri də vardı da o şeylərdə. O disiplinin olması. Bilirsiniz. Doğrudur. Yəni bilirsiniz, əməkdaşlıq və ya həmkarlıq işbirliyi aparmaq təşkilatın birinci prinsipi olmalıdır. Ümumiyyətlə təşkilata girən onu otomatikmən qəbul eləyib ki, biz birlikdə işləyəcəyik. Yəni bu otomatik bir şeydir. Öncə müzakirəsizdir bu məsələ. Dünyanın hər yerində, hər hansı bir təşkilata üzv olan qəbul edir ki, o təşkilatla işləyəcək. Da özü deyil. Bunu heç müzakirə eləməyə dəyməz. Amma təəssüflə bizim hərəkətimizdə hələ o prinsip tam yerini tutmayıbdır. Hələ adamlar var ki, deyir, məsələn, düzdür, mən məsələn filan təşkilatlıyam. Amma mənim nəzərim o gərək belə ola. Bu fikir azadlığı olar. Amma vəxti də təşkilat qərarını verdi, sən ya gərək təşkilatdan çıxasan, ya da onu qəbul edəsən. Çünki təşkilat qərarı veribdir. Deyirsən ki, təşkilat deyir ki, bu iş belə olacaq. Qutardı. Ta o qərar dəyişilməyib, yerindədir. Dəyişmək istəyirsən də yeni bir təklif irəli sür. Bəli. Yəni, ümumiyyətlə burada söhbət, yenə deyirəm, hər hansı bir hadisədən getmir, hər hansı bir fərddən getmir, hər hansı bir təşkilatdan getmir. Mən iki də misal ki vurdum, öz təşkilatımızda oldu bir neçə il əvvəl, onda danışdıq, qutardı. Yəni, indiki durumda biz nə etməliyik? İndiki durumda məncə təşkilatlarımızın hamısı əsas prinsiplərini özlərinə qəbul elətdirməlidirlər. Əgər prinsiplər qəbul olduqdan sonra təşkilatlar bir il, iki il təşkilat kimi fəaliyyət eləsələr, fərdilər kimi yox, təşkilat kimi fəaliyyət eləsələr, mən inanıram ki, təşkilatlarımızın bir çoxu ya birləşəcək, idğam olacaqlar, bir adla fəaliyyət eləyəcəklər, ya da həddindən artıq bir-birinə yaxınlaşıb, ağıllı başlı iş birliyi aparacaqlar. Sonra İndi bu eləyə bilmirik, niyə? Çünki mən filan təşkilatdan biri ilə otururam, danışıram, hər hansı bir anlaşmaya gəlirik, bizim və ya onun təşkilatında, o iclasda olmayanlar başlayır ki, yox, bu olmaz. Qəbul etmirəm. İlla bu dəyişilməlidir. O həmkarlıq da artıq olmur. Niyə? Çünki prinsipləri biz hələ təyin dəqiq olunmayıbdır, qəbul etməmişik. Hələ biz başa düşməmişik ki, təşkilata girmək təşkilat üzvü olmaq deməkdir. Həm mən təşkilatın üzvüyəm, həm də mən deyən olacaq, üzvü kimi yeri gələndə üzvüyəm, yeri gələndə üzvü deyiləm, olmaz. Bu təşkilata ziyan Yeri gələndə təşkilata meydan oxuyacaq. Yəni, bu olmaz və bu həm də fərdin təəssüflən özünə də ziyan verər. Fərdə də ziyan verər. Çünki fərd də yavaş-yavaş etibarını itirər üzvlərin yanında, təkrarlıqla. Bilirsiniz, mən yenə deyirəm, hər bir insan, hər bir təşkilatda öz sözünü yeritməyə haqqı var. O təşkilat ki, qərar verəcək. O təşkilatdır ki, qərar verəcək. Bu söz yerisin ya, yeriməsin. Hər kəs inandığı məsələni müzakirəyə çıxartmağa haqqı var. Və onu sonuna qədər müdafiə eləməyə haqqı var. Səmimiyyətlə görsə ki, lazım deyil, vazgeçsin. Yox, görsə ki, lazımdır, sonuna qədər gedir, geçsin. Amma bunu qəbul etməlidir ki, cəm qərar verəcək. Cəm qərar verirsə, artıq da o geri oturmalıdır. Mən misal vururam. Yadınızdadır, Güney Azərbaycan Milli Azadlıq Cəbhəsinin adı ilə mən müxalif idim. Doğrudur. Ayrı adın tərəfdar idim. Mənim sözüm keçmədi. İndi də mən fikirdəyəm ki, bu ad olmasaydı, yaxşı idi. Amma bu ad qəbul olundu. İndi onu ən çox müdafiə edən biri mənim. Vəlon ki, hələ də onunla razı deyiləm. Amma bizik. Artıq da budur. Bundan daha böyük. Azərbaycanımızın gözəl bayrağı var. Onun rənglərinin haqqında mənim özüm şəxsən fikrim vardı. Qırmızısı daha çox olsaydı, yaxşı idi. Göyü daha çox olsaydı, yaxşı idi. Yaşıl ümumiyyətlə heç olmasaydı, yaxşı idi. O rənglər bir-birinə uyğun gəlmir. Amma onu bizim böyüklərimiz seçiblər, o mənim bayrağımdır. Bəyənməsəm də mənimkidir. Birinci onunla müdafiə eləyən mən olmalıyam. Bu şəxsi fikir
artıq da ümumiyyətin qarşısında olur şəxsi. Ümumi qərar veribsə, mən qəbul etməliyəm. Vəl oyun ki, öz ürəyimdə onu bəyənmirəm. Hı. Amma qəbul etməliyəm. Azərbaycanımızın hələlik bir dənə bayrağı var. Bir dənə. İki bayrağımız yoxdur, bir dənə bayrağımız var. O da Rəsulzadənin gətirdiyi bayrağıdır. Onun adı da Azərbaycan Cumhuriyyəti olub, Şimali Azərbaycan olmayıbdır. İndi o Şimali Azərbaycanın bayrağıdır. Gələcəkdə bütün ola bilər, bəlkə gələcəkdə ayrısı ola bilər. Bəlkə gələcəkdə iki bayrağımız ola bilər. Biz onu bilmirik. Bəlkə heç olmayacaq. Biz bilmirik. Amma hələlik budur. Onu müdafiə etməliyik. Çünki böyüklərimiz cəmlikdə ona qərar veriblər. Bilirsiniz? İndi hər kəs özündən bir bayraq təklif eləyə bilər. O da onun haqqıdır. Amma ta o qəbul olunmayıb, bir bayrağımız var. İkinci bayraq deməyək. İkinci təklif var. Üçüncü, beşinci, onuncu təkliflər var. Hamısında da möhtərəmdir. Ona da müxalif deyilik. Amma bir bayrağımız var. Bəli, onu ki, bəyənməsək. Cənubu ayrı bayraq olacaq, olmayacaq. Kim qərar verəcək, necə qərar veriləcək? Referandumla mı olacaq? Məclis mi verəcək? Həldə bir təşkilat olmaz. Onu gələcəkdə görəcəyik. Biz, ümumiyyətlə, yəni demək istəyirəm ki, cəmi fəaliyyətlə, fərdi fəaliyyətləri gərək biz bir-birindən qatmayaq. Bəli, bir insan həm təşkilatın üzvü ola bilər, həm də fərdi fəaliyyətləri ola bilər təşkilatdan ayrı. Amma eyni zatda olmalıdır. Eyni yolda olmalıdır. Eyni məsirdə olmalıdır. Eyni məsirdə olmalıdır. Məsələn, biri təşkilatın üzvüdür, gedib oturur, təşkilatın yolunda o yola qulluq edəm kitab yazır, bir məqalə yazır. Təşkilat ona dəxalət eləməsə yaxşıdır. Fərdi bir iş görübdür, təşkilatdan da bunun hər hansı bir ziddiyyəti yoxdur. O problem deyil. Amma təşkilatın verdiyi qərara zidd olmaq yaxşı deyil. Yəni, insanın özü üçün də yaxşı deyil, təşkilat üçün də yaxşı deyil, hərəkət üçün də yaxşı deyil. Bu, elə bir ənənə yaradar, elə bir mədəniyyət yaradar ki, sən təşkilata girsən də, girməsən də, elə sən dediyi qabağa apar, onda deyəcəklər ki, böyüklərimizdən o da bunu deyirdi, bu da bunu deyirdi, mən də bir iş görüm, deyil. Yəni. Onda qarma-qarışıqlıq yaranar, bilirsiniz. Yəni. Ona görə, gərək biz prinsipləri qəbul eləyək. Mən bu telefonu da nəzərə alaraq istəyirdim ki, efir otağı həm də telefonları açsın, nömrələrimizi ekranda göstərsin. Düşünürəm ki, bu haqda danışılması gərəkən və yaxud fikirlərin yürüdülməsi gərəkən məsələlər çoxdur. Yəqin ki, bizim dinləyicilər də, tamaşaçılar da qoşulsalar yaxşı olar. Çünki dünənləri bir söhbət olanda maraqlı idi ki, həm mesajda yazırdılar, həm də telefonda dedilər ki, bəs bu parlamentin taleyi necə olacaq? Elə onun üçün bəxsübə soruşduğunuz. Onu da danışaq. Çünki bu onu göstərir ki, insanlar artıq düşünür ki, bizə bir qurum lazımdır ki, o qurum bizim haqlarımızı qorusun, bizi müdafiə eləsin, biz də ona qoşulaq, ona dəstək verə. Və hətta məsələn, keçən bir danışıqlarda gördün ki, deyir ki, biz içəridə hansı formatda təşkilatlana bilərik? Məsələn, deyək, o yerdəki, məsələn, bazarilər var. Bazarilər necə təşkilatlana bilər bu milli hərəkatın bəli, istiqamətində? Bəli. Deyək ki, danışçılar necə təşkilatlana bilər? Danışamuzlar, deyək ki, necə təşkilatlana bilər? Ailələrdə necə təşkilatlanmaq olar? Məhəllələrdə necə təşkilatlanmalı olar? Şəhərlərdə necə təşkilatlanmaq olar? Yəni, biz öz milli siyasi haqlarımızı əldə eləmək üçün, insan haqlarımızı əldə eləmək üçün görürük ki, artıq insanlarımız bu ehtiyacı duyurlar ki, birgə mübarizənin aparılması zamanıdır. Bir yerdə olmanın zamanıdır. Ona görə də bu suallar çox olur. Maraqlı olardı, bu parlamentlə bağlı deyirdilər ki, yaxşı, belə bir söhbətlər yarandı, indi bu parlament qurulacaq, ya bu da qaldı sonrakı mərhələlərə. Necə baxırsınız siz? Bu parlament haqqında biz neçə dəfə danışmışıq. Yenə də o söhbətə qayıdaq, Sadıq bəy. Əlbəttə, üzr istəyirəm. Telefonlarımız olursa mən alacağım, sözünüzü kəsə bilərəm. Bəli. Deməli, parlament haqqında biz danışdıq ki, parlament gərək
şəffaf ola, azad ola, hamıya açıq ola, indidən hər hansı bir şey təyin olmaya, kimsiyə bu vəzifə verilməyib ki, geçsin, adam təyin eləsin, bir dövlət təyin eləsin. Bir məhdud qrupun əlində olmaya. Bu olmaya gerek. Bəli. Azad, nötral bir yerdə ola, qurula, ora leşkər keşi, siyah leşkər yığıb doldurmayalar və tez ola. İndi biz bəzi məsələləri televizyonda danışmırıq. Bəlkə soydaşlarımızın biri dəsi deyir ki, bə nə oldu, deyin, deyin. Düşmən qoyun sevinməsin. Biz istəmirik ki, burada ixtilaflardan danışılsın çox. İnşallah azad olacaq. Əgər bizim dediyimiz şərtlərlə millətimizin ixtilafı varsa, bizim dediyimiz deyəndə bu bir iddənin sözüdür. Onda biz onu dəyişməyə məcburuq. Amma ixtilaf yoxdursa, millət onunla razıdırsa, belə olmalıdır. Biz deyirik azad, şəffaf, hamıya açıq, nötral olmalıdır. İndidən də heç kəs haqqı yoxdur ona nə nizamnamə yaza, məramnamə yaza, nə bilim, dövlət təyin eləyə, elamiyə, nə bilim, dövlət istiqlaliyyət elanı verə, nə bilim, şurayını cəhban yarada. Bunlar ayıb sözlərdir. Bunları danışmağın özü ayıbdır. Və yeri deyil. İnsanların şüuruna toğindir. Yəni, biz 21-ci əsrdə Avropada müstəqil dövlətlərin içində demokrasinin mərkəzində oturub şurayını cəhban qururuq. Ola bilərmi bu iş? Belə çox geriyə getmək. Olmaz. Bunları kənara atmaq lazım, azad etmək lazım. Təkliflər var. Bəzi dostlar deyirlər ki, İspanyada olsun, bəzilər deyirlər İtaliyada olsun, bəzilər deyirlər Portağalda olsun, bəzilər deyirlər Vaşinqtonda olsun, bəzilər deyirlər İngiltərədə olsun, bəzilər deyirlər Kanadada olsun. Olsun bir yerdə. Amma elə yer olsun ki, ora hər hansı bir quruh leşkər yığıb aparmasın. Ki bunu bir məhvilə çevirməsinlər. Əhməd bəy, Almaniyadan telefon var. Almaniyadan buyurun. Almaniyadan buyurun, eşidirik. Salam. Salam, xoş gördük, buyurun. Xoş gördük. Buyurun. Bugünkü mövzunuz çox maraqlıdır. Bəli. Mən Əhməd Obalıya da salam. Xoş gördük sizi, salam bizdən, buyurun lütfən. Mən elə bir ki, 1-2 il bundan öncə sizinlə həmişə əlaqələr yaradırdım, sonra nəsə bir arada küstüm televizyonla. Niyə küstəsin? Olsun, olsun. Buyurun, buyurun. Bu təşkilatlaşma elə bir ki, bizim bu bir xəstəliyimizdir nəsə. Təşkilatlaşa bilmirik. Tarixdən görünür, yəni tarixə də indi üzümüzü tutmayacaq, onu hamı bilir. Mən elə bir ki, bizim bu Avropa və Amerikada olan baş bilənlər deyim də, önümdə olanlarımıza belə bir məsləhət görərdim ki, biraz bu balaca millətlərə baxsınlar, bu Avropada olan, onlardan biraz öyüt götürsünlər. Bu mənada ki, yəni onların parlamenti də var, hər yerdə gedirlər, danışırlar, nəyəm, yaxaların yıxırlar. Bizim Azərbaycan bir televizyonunda bizim Doğul istərəmdə bir aktyorumuza deyir, ermənilər gedir, həm hər bir qapıda ağlamaqla, nə bilim, nə ilə də belə bildirirlər. Demirəm ya, biz ağlayaq. Biz Türk milləti heç var ağlamaz. Ancaq belə Məmməd Əminin bu yolunu tutan insanlar gərək bir onun dövrün bir yaxşı olsunlar. Bəli. Zamanımızı İndi, nəzərə Məmməd alın. Buyurun tez-tez. Çünki telefonlarımız çoxdur. Var, var. Bir dəqiqə vaxtınız var. Məmməd Əminin zamanı dövründə çətin bir dövrdür. Bəli. Gördünüz, kişilər nələr yaratdı, bəli, ortaya bir dövrə. Heç nədən, heç nədən, bəli. Heç nədən. Ancaq bugün gözəl bir zamanə, hər bir şey var. Heç bir qorxu kəsər, kəsmək, öldürmək yox. Ancaq heç nə yapa bilmir. Bu adama utandırıcı gəl. Mən cənub hələ güzey, güney arasında olan bizim o millətin münasibətini Avropada demirəm. Mən sizin təşkilatlarda bir-iki dəfə olmuşam. Bəli.
inandırıcı mən xəcalət çəkmişəm orada. Mən özüm Qarabağlıyam. Xəcalət çəkib getmişəm. Mən o şeylə getmişəm ki, inan ki, demişəm ki, nəsə görüm də məndə bir bu işə bir şey. Mən o təşkilatlanmağımızın orada gördüm ki, Qaradağ zərzəqəsində bizim bu 50 milyon millət yatdı. Sizin televizyon heç bir bankının şeye çıxartdı, qoydu ki, ora Qaradağa bir köməklə. Mən də çatıb bir insanım. 200 euro da mən göndərmək istedim. Hara göndərim? Hara? O Qaradağda bir nənə qoymuşdu. Ləyəni qapının adına deyir, söyüxdü. Bala. Oğlan deyir, içəri də söyüxdü da xalı. Yəni mən onu hələ unuda bilmirəm. Ben. Onda bizim millət qalxa bildi. Qalx, onda qalxmaq. Sərhədləri qır. Türkiyədən, Azərbaycandan, İran. Hamı getsin ora. Yani kim öldürecek? İnşallah. 50 milyon olan gelende öz milleti kaldı. Onlar bak, neydi bizim o? Onlar hamısı olacak. O teşkilatlanma ile onlar içindi. O hedefler içindi. İnşallah onlar da olacak. Başka telefonlarımız olacak, var. Olacak arkadaşım. Ben 21 yıldır torpaş gözlüyorum ki hadi olacak. Olacak. Yani, öyle siz de küsüp gitmeseniz her şey düzelecek. Küsmeyin. Ben onu biliyorum ki Cavad Xan'ın Əhməd Obalı 50 ildən sonra fədailər bayrağında onların da şəkli olacaq. Onu biləm, olacaq. Yaşayasınız. Təşəkkür. Ona... Təşəkkür edirəm. Hər halda biz həşlərdən təşkil qəbul edirik. Sağ olun. Amma mən sürətlə deyim ki, biz soydaşımızın bəlkə xəbəri olmayıb. O zaman Günas TV-də bir neçə hesab nömrələri yazıldı ki, yardımınızı bura göndərə bilərsiniz. Biri Amerikada var idi, biri Bakıda var idi. Avrupa'da Almanya'da var idi. Yani hesap nömrələrimiz var idi. Ola bilsin o programları soydaşımız görmüyordu. Bir de Güneydə, əgər millətimiz olmasaydı, Qaradağ batmışdı. Əslində millət idi ki, oranın dirisi. Millət də durdu, aylarla da getdi, iki ildir, bugün də davam edir, hələ də tikirlər, insanlarımız gedir. Yəni, buyurun, hamısını bir yerdə görmək lazımdır. Bir de parça-parça görəndə biraz da düz çıxmır. Bəl. Buyurun, həştəridən. Həştəri düz de oxuruyum. Alo. Buyurun, buyurun. Buyurun. Salam aleyküm. Salam, buyurun. Yorulun ya, Sadık Bey, alın yaxşıdır. Çok sağ ol, teşekkür, buyur. Bana Haşber'den zang edeyim, Haşber'den yok, Haşber. Haşber'den bağışlayın ben. Alın yaxşıdır. Buyurun. Salam, bu yarı, ağa bizim milletin elinde her ne mənə qeyrəti de var, təəssübümüz de var, her neyimiz de var, fakat imkanat yok, Sadık Bey. Ben. Pul isteyi, bunlar hamısı yağlan, mən özüm bir tane milli faalan aslan, yani nedir, yani o... Pişəvərin də şəhidi, mən ondan da yəni bəstərim bu cür sənə deyim. Bəli, imkanat əlimizdə yoxdur, pul istəyir bunların hamısını. İmkanat istəyir bunları, yoxdur da ne eləyək? Əlan bu əsləhə Kürdün əlinə haradan gəlir? Mən bunu istəyirəm, o Bəli Bəydən xəbər alın, bunu mənə cavab verir. Bu əsləhə bizə niyə yetişmək? Biz niyəsilə, əlan 3 milyon qolların İranda Kürdü var. 30 milyonu, biz bir 30 milyonun 10 milyonu əsləhə göstərilinə, valla bu dövlət bizimlə başara bilməz. Amerika'da görüyor ağa sen Amerika gelin bana burada rejim çöyrəcək. Mən oturmuşam burada mən dillənməyəm. Mənim səsim çıxmıyor. Güdüyəm Amerika gelin bomb tökə. Farsi beynindən aparaq mənə dolat qurayız. Azərbaycanı ayrı diyor ağa bu sənin. Kürdistanı ayrı bu sənin. Ondan sonra biz bunu görüyoruz. Biz gerek bir özümüz bir təbərişək bir qırağdaşı görə ağa bəli. Valla xaricəki ilə bilinir. Havası 70 milyon bu rejimləndir. Bilmək ki yarı. Bəli, tərəfə alın, bunlar bir referandum təşkil versin, yəni 15 milyon, 10 milyon bu rejim istəyə yoxdur. Fakat mən Əhməd Bəydən bunu istəyəm, xəbər eləm, biz nədir silahlanır? Çox təşəkkür. Bu silah barəsində da bir tozu verir. Çox təşəkkür, çox təşəkkür. Sarabdan gözləyənimiz var, 8 dəqiqədir gözləyən. Sarab, buyurun. Selam aleyküm. Biz sizi həmişə gözlədirik de, həmişə de etiraz edirsiniz, ama həmişə gözlədirik. Selam, ərz edirəm. Sağ olun, selamlar. Təşəkkür edirəm, Cavad Bəyin yeri boş. Cavad Bey de inşallah gelecek. Məclis bu parılman bizə vacibdir, törəkdən də vacibdir. Gərək bu tezliklə qurula. İkincisi o müxalifləri Əhməd Bey niyə adına demişsiniz ki, insanlar tanıya onu axı. Bu da bir. İkincisi dövləti Azərbaycan bizim İlham Əliyev əzizimiz əl-an tamam tarixi Azərbaycanı, qədimi əşyaların, Azərbaycanın olmağın, tarixin o yaradır. UNESCO-a da verir. Bənabərin Cumhuriyyə İslamı nə qədər əlləşsə bizim tariximiz dilinir. Və bir də
ve bizim o aziz Çehreqani dostumuz. Ben ya sen gelmedi ve Elverdi senden danıştı bu muhurette. Fakat öyle Elverdi'yi biz gördük. Odur ki, xayiş edirəm, deyilsinler, gelsinler, danışsınlar. Bu məclisi her ne kadar tezler qurulsun. Bu bize vacibdir, bizim sözümüzü her yana getirirler. Teşekkür edirəm, fakat vaxtı gözləsinler, dileyliyi koysunlar soruya. Sağ olun, var olun. Çok sağ olun. Sağ olun. Tehran'dan buyurun. Tehran'dan buyurun. Selam. Salam, hoş gördük. Buyurun. Keyfiniz yaxşı. Bağışlayın, bu parlaman cəhətində sizin bir kişi edəcəm. Bəli. Parlamanın əgər, mən şurani gəhbanla muhafiq və muhafiq deyirəm. Bəli. Vəli parlamanın təşkil versən, ücür olmadın pişəvərin zamanı kimin, o saqqallılar, o bəsifət adamlar gələrək içəri pişəvərin danıxalı olan. Parlaman istəyir təşkil tapar, parlaman gərək bir yerdən keçə ki, eləyə bilər, özünü saxlaya, içəridə xarab olmaya. Bu bir, ikincisi, Moritdə bizim o pərsəmimiz çox qəşəng pərsəmdir və vaqən hər kəs onu əvvəl intiqabı Məhməd Əmirət Uzada çox dərin bir iş görüb ki. Üçüncü cəhətdən ki, bu təşkilatmaqdan ötürü danış istəyirəm, zərdiriyəm. Təşkilat gərək bir ola olmağı bundan ibarət ki, əgər təşkilat olsa, bizim təşkilatımız olsa, o nümayəndələr ki, intisabı bizə zorla intiqab elətdirirlər, gəlir məclisə. Məclisdə əgər bunun qorxusu olsa ki, o təşkilat ki, orada yaranıbdır, bu qayısı orada bunun boğazı çıxacaq, burada yaxşı danışar. Necə kürtlərin ki, demokratlar, komellər yollar. Komellərin nümayəndəsi yox ki məclisdə. Vəli bu komel, orada Kürdistandan gələn komelliyə orada cavab verir. Əgər qeyri-qanunuz olsa, məcbur orada cavab edir, boğazı çıxır. Bizim bir belə təşkilatımız yoxdur. Mən xayiş edirəm, cəmbəndi istəmirəm, çox vaxt tutsam. Əgər işsiz təşkilat olmalı olsa, təşkilatı tezliklə inşallah vücuda gətirin ki, bu təşkilat eləyə bilsin ki, oradakı nümayəndə intiqab olur, ona müsəllət olsun. Tehranda çıxılmaq. Danışmır, qarşısında cavab verdin. Bu biri, ikincisi də o ki, bizim parlaman təşkil tapmağında çox dəqiq gərək ola. Pişəvəri bədbəxtə ki, bizim əzizimizdir və onu anlattılar, Allah'ı yazılmışlar mən ki, yazıldılar. Sonra icra eləmədilər Qaban Səltənə və həmçinin neçə ləqə qızıl bağışlarlar Rüzgərlərə ki, rixnə ilə də intiqabat adıyla girdilər içəri. Bücür olmasın ki, bu təşkilat istirtaba parlament istiklə bunun arasında ixlalgəri olmasın. Şurani yapan olmasın. Bəli, bir nəfər olsun ki, bunları içəri girəndə bilsin kimdir. Bəli, çox sağ olun. Çox teşekkür. Bıram. Çox teşekkür. Sağ olun. Kərəcdən buyurun. Kərəcdən buyurun. Alo. Xoş gördük, buyurun. Sağ olun, xoş gördük. Axşamınız xeyir, Əhməd bəy. Hər vaxt xeyir, buyurun. Əhməd, salam, mənzilim. Xoş gördük sizə. Əhməd ağa, valla, mən nə qədər fikirləşəm, necə əlib televizyona baxıyam. Sənin başvurun ki, çox elə bu təşkilatda, o qədər deyəcən təşkilat qurar, qurar, qurar. Bunlar təşkilat qan deyirlər, Əhməd obalısı. Bir də ki, ərz eləm, ermənilər elə 3 ayda, yəni istəyələ bir iş elə 3 ayda təşkilat qurarlar, valla. Bizlər elə 8-də, 10 ildəm tüzünü asılı biləsən, hər sələ buyurub səni təşkilatına, bunlar əsən, heç də, qurar əsən deyirlər. Bir də ki, istəyələm bunu ərz eləm, çıxməzə, Əhməd obalı. Bunlar, bax, mən gözümlə, gedəm görəm dəryası rümiyə doldurublar, vallahi inanmaram yine. Görəm, gedəm Təbrizdə, görəm Azərbaycan torpağında, ana dilində, uşaqlar dərsilə yine inanmaram. Bunlar desələr, Qurandan köyünə gələr. Qurandan köyünə gələr ki, yine inanmaram. Yəni, o qəd 35 ildir bizim başında hər oyun geçirilə bilər. 35 ildir. Yəni, hara nəzir deyim, Əhməd Bacan. Əhməd Bacan, bu, istəyəm bunu yazdırıyam, sənə yadımdan sıxdığına deyəcəyim. Bir də ki, Qeyr Əhmədi Seyid Cəfər Pişəvər hərəkatında, milli hərəkatımızda. Bunlar istiqlaldan görülərsə, Azərbaycan... Səsiz kəsildi hər halda.
Çok teessüf kesildi. Eher'den buyurun. Selamun aleyküm. Buyurun. Hoş gördük. Selam yorumuyoruz. Görünmüyoruz siz de. Buyurun. Xahiş edin. Elbette sizden xahişim bu çok pelsem ki buyursunuz. Onu el televizyonun bir kuşasında inayet buyurasınız. Merdim tanısın o pelsem mi? Tanımayanlar da tanısın. Biz de təyir edirsiniz. Hala biz de təyir edirsiniz. Onu tanısın. Hala millet təşkimi bilsin. Da. Özün bilirsen de bu milletin hamısına imişi vırıblar. Valla neyin əsindən? Mərizdir. Hiç kese ruhuya yok değil. Məhəbbət edin. Ahiri ve namazda yeri olsa bu. Heranelerden, Hazı Babadan, Ahan'dan, zaten məhəbbət edilir. Biraz ruhiyyemiz aslasında. Valla bak, derdimiz odumuzu hükümet diyeyim. Neyin, neyin, ne gayrı. Valla bundan artık sözüm yoktu kurban olun. Çok sağ teşekkür. Çok sağ olun. Zamanımızı nezere alarak çünkü haradasa bir 10 dakika, 12 dakika vaktimiz var. Ahmet Bey. Ben. Bu, gelen telefonlara... Telefonlardan Almandan zəng eləyən dostumuzun haqqında, sözünün haqqında danışdıq ki, bəlkə onun xəbəri olmayıbdı, amma hər halda o tekrar olmaz. Həşbərdən var idi. Həşbərdən dedi ki, bu imkanat yoxdur. Yoxdur, kürdlər silahı haradan gətirirlər. Bilirsiniz, bu toyuqla yumurta məsələsi kimidir. Toyuq əvvəl gəlib, yumurta. Hər halda bunun biri gəlib. Biri başlayıb işə. Mən inanıram ki, Güney Azərbaycan Milli Azadlıq Hərəkatında təşkilatlar gücləndikcə çox şey həll olacaq. İmkanları da artacaq. Həm imkanı artıracaq, İnsanları həm lazım olan yerdə, ya belə silahını da alacaq, lazım olan yerdə silahı mübarizə edəcək. İndi bizim hərəkətimiz mədənidir. Siyasi dəstəyini də alacaq. Amma indi biz indidən danışırıq. Gələcəkdə çox ehtimallar var. Amma bu ehtimalların hamısının təşkilatlanmağa və güclənməyə birbaşa başı bağlıdır. Bağlıdır. Vəssalam. Yəni bunu deyə bilər. Kürd hardan gətirir? Kürdün pişəvəri zamanının 1945-ci ildən qalan silahlarının bir hissəsi dağlarda qaldı. Kürdlə bizim fərqimiz orada oldu ki, kürdlər daha çox əşireyi və ya tayfa sözü ilə Təbrizdən... Təbrizdən bir telefon alır. Bu məsələ. Buyurun. Təbrizdən bir dənə telefon alır, artıq telefon ala bilməyəcək. Təbriz buyurun. Təbriz buyurun. Əhməd bəy, salaməleykum. Xoş gördük sizi, buyurun lütfən. Əhməd bəy? Bəli, buyurun lütfən. Eşidirik sizi. Salam Əhməd bəy, yol biyəsiniz. Gecəniz xeyir. Xoş gördük, buyurun. Əhməd bəy, bir dənə sualım vardı. Buyurun. Bir dənə sayt çıxır Təbrizdə Azəriha adında. Bəli. Bu günasivi əleyhinə və kullən Milli Hərəkat əleyhinə təxribat qabağı aparır və çox xas bir məsləhətlər verir. Təhliliz və nəzəriz bu sayta görə nə və nədir bu? Azərihalar kimdirlər? Niyə bu işləri görürlər? Hədəfləri nədir? Ərz eləyim ki, elə buradan başlayaraq. Çox təşəkkür edirəm. Qaydar o bir məsələ. Azəriha, Səhər TV, nə bilim bu, Ərdəbil İmam Cüməsinin də bir iki dənə saytı vardı. Vardı, çox belə saytlar. Təbrizinkinin özünün saytı vardı. İran Zəmin, Azərbaycan, İran Şumali. Bəli, bəli. Bunların hamısı İranın Vəzarət İttilatının və ya İran Dövlətinin müxtəlif qollarının hamısı İttilatın əli ilə idarə olunur. Açılan saytlardı, televiziyondu, radiosu da vardı özlərinin. Yəni bu... Bilirsiniz, hər öz işin görür də. Bloglar da var hələ. Bloglar da var. Yəni bəli, çox vardı, çox vardı. Yəni xəttindən bəlli olur ki, kim quyruq hara bağlıdır, hökm hardan gəlir. Dil hara bağlıdır. Bəli, hamısı xəttindən bəlli olur. Azərihada bir hədəf üçün yaranıbdır ki, Azərbaycan Milli Hərəkatını vursun, Şimal Azərbaycana təpi yatsın, tez-tez Günasdə evini vursun. Yəni bu, bunların işidir. Mən onlardan gilayə eləmirəm. Biləxərə o da o iş üçün yaranıbdır. Hər halda işini görməlidir. Necə ki, onlar da bizdən gila eləməsin. Biz də Azərbaycan yolunda iş görmək istəyirik. Biz də bu iş üçün yaranmışıq. Biz də öz işimizi görəcəyik. Sonunda deyir, düzəni payızda sayarlar. Hə, bu yazda yox. Çox düzə çıxar yazda. Payızdan onun bir neçəsi ölər, quş yiyər, qurt yiyər, məriz olar filan filan. O axırda bəlli olar ki, sənin nitənin düzən vardı. Biz də payızda sayarıq ki, onların dediyi daha çox təsirlidir ya bizimki. Yəni, haqlı tərəf kimdir? Ki. Hərəkət, yəni, təsirlidir haqlı... haqqa görədir. Yəni, ümumiyyətlə, Sadıq bəy, mən buna inanıram ki,
Azeriha heç kəs aldada bilmir. Mən ona inanırım. Veya o cür saytlar, İranın saytları. Bir de var xaricdə, Baybək adında. O bizden de bazen çok türkçülükten danışır. Ama ümumi surette bunlar milleti aldada bilmirlər. Bilirsiniz, ümumi surette biz deyirik. Ola bilsin müvəqqəti halda bir iddəni. O belə bir məsəl var. Deyir ki, heç, yəni yalan, deyir, yalan bəzilərini həmişə aldada bilər. Yalan hamını bəzən aldada bilər. Amma yalan hamını həmişə aldada bilməz. Bilirsiniz də nədədir? Onun üçün də bunların məsələsi o yalana bənzəyir. Ki, o yalandır ki, bəzilərini müvəqqəti halda aldada bilərlər. Amma uzun müddətdə İfşa olmaz, o bilinəcək. Bəzilərini həmişə də aldada bilərlər. Amma bəzi az bir zatdır. Hamını da bəzən aldada bilərlər. Bəzən. Amma hamını həmişə aldada bilməyəcəklər. Hamı əksəriyyət uzun müddətdə biləcək ki, bu nədir. Bu kürdlərin məsələsini qayıdaq Sadıq bəy. Məncə kürdlər silahları o 1945-ci ildən əşirəti olaraq əllərində qaldıqları. Sonra kürdlərlə bizim fərqi burdadır ki, fərqimiz burdadır ki, onların Əraqda bunlar mübarizə edirdilər. Yəni mübarizə yox. Kürdlərin mübarizəsi, belə deyək də sadəcə, kürdlərin mübarizələri tarix boyu amil kimi olubdur. Məsələn, İran şahı Əraqdakı kürdlərə silah verib, pul verib, Əraqın dövləti İrandakı kürdlərə silah verib, pul verib, bunlar bir-birinin qarşısına belə Sovetlər Birliyi PKK-nı yaratdı ki, kürd Türkiyəyə qarşı olsun, çünki Türkiyə NATO-nun üzvüydü o zaman. PKK oradan alırdı silahını və PKK da bilirsiniz ki, komünisti bir hərəkət idi. Komünistdən xəbər yoxdur, əlbəttə. Milliyyətçidirlər. Yəni, bunlar oradan maşallah verirlər də, yəni bir söz. Bəli. Onun bunun maşası. Amildir də maşadır, bəli, maşa kimi. Amma sonunda, bilirsiniz, hər halda təcrübə ilə bu sonunda qazandı, bunu başa düşdülər ki, bu maşalıqdan özümüzə də, biz, millətimizə də bir istifadə olunsun və eləyirlər də. Bilirsiniz. İndi kürdlər Daişə qarşı həm Amerikadan yardım alırlar, həm də İrandan yardım alırlar. İnandırıcı bir şey deyil, amma belədir. Bilirsiniz. Onun üçün də silah ardan gəldi. Məncə, iki dənə silah olanda onu beş eləmək çox asandır. Çətin bir məsələ deyil. Parlaman vacibdir, Sarabdan həndətənimiz dedi ki, müxalifətləri deyin, İlham Əliyev, UNESCO məsələsi və Çehriqani məsələsi. Əvvəla, Çehriqani bəy bura gəldi, uzun bir müddət deyil. Söhbətimiz oldu, canlı proqram oldu. Parlaman haqqında biz eyni yoldayıq, eyni fikirdəyik, danışırıq. Keçən dəfə də danışıqlara qarışacaqdı. Necə ki, mən də yox idim, mən Skype-dən qoşula bildim. Amma o qoşula bilmədi, danışa bilmədi. Amma bura qədər, yəni biz eyni fikirdəyik ki, gərək bu azad ola, sərbəst ola, hamıya yol açıq ola, hamı deyəndə milli faallara. Xaricdə də o elə bu Tehrandan zəng edən dostumuzdan, dostumuzun sözünə mən qatılım ki, bu deyək ki, bir nəfər gərək bir onları təyin edirlər. Pişəvərinin məclisi kim olmaya? Əvvəla Pişəvərinin məclisi o qədər də pis deyildi, yaxşı bir məclis idi. Pişəvəriyə zərbə ayrı yerdən dəydi. Amma xaricdəki faallar tanınır. Hamı bir-birini tanıyır. Heç bir orada problem ola bilməz. Problem orada olar ki, bir dənin qarşısını alasın. Bir də otura, nə bilim, dövlət təyin eləyə. Bəyanat verə. Olmaz o. Qoyun, məclis qurulsun. Məclis özü su axıb yerini tapacaq. Çünki fəallardan ibarət olan bir məclis olacaq. Biz bunu danışmışıq dəfələrcə. Sonra müxalifləri biz elan etməyimiz indi lazım deyil. Məclis qurular inşallah. Qurulandan sonra onlar müxalifətdən əl çəkməsələr, millət özü biləcək. Bəli. Biz də lazım olsa deyər ki, heç problem yoxdur. Onsuz da onların özləri gördüyü işi biz niyə deyək ki? Özləri görürlər, bir çoxları da bilir ki, kimlər müxalifdir. Əməli işləri ilə kimlər əməldir, ədda deyirlər, sözdə deyirlər, gəlin məclis quraq, amma eyni zamanda əməlləri ilə müxalifət edirlər bu işlə. Yəni, elə sözləri atırlar ortaya ki, bu məclis qurulmaz. Yəni, o bəyanat ki, biz keçənlərdə də oxuduq, o bəyanatı oxuyan iki şeyi başa düşür. Mən oxudum, iki şeyi başa düşdüm. Oradan bildim ki, bu məclis qurulmasın. Bu bəyanatı oxuyanda ki, 5 nəfər, 10 nəfər, 7 nəfər təyin eləyəcək.
kim gəlsin, kim gəlməsin, rəhbərdə kim olsun, nizamnamədə yazılsın, fəaliyyət çərçivəsi də bəlli olsun o 5 nəfərin, 10 nəfərin əlinin. Onu oxuyanda mən bildim ki, bunlar deyirlər, gəlin məclis qurmayaq. Yəni, onu demirlər, ama əməl nəticə onu görsədir ki, bu məclis qurulmasın. Birdən işdir, qəza o qədərdir, ola bilər də, olur. Bu məclis qurulsa da, heç iş görə bilməsin. Bilirsiniz, o məclisi ki, gəlib əvvəldə istiqlal bəyaniyyəsini verir, xaricdə o iş görə bilməyəcək. Yəni, bunlar deyirlər, nə qurul, ya qurulmasın, qurulsa da bir iş görə bilməsin amandı. Ondan olmaz. Onun üçün də lazım da yeri gələndə bəlli olacaq. Mən biləni o bəyanatı yazanların heç birisində o zat yoxdur ki, otursun onu açıq aydın müdafiə eləsin. Varsa bizim televizyonumuz açıqdır. Açıq mikrofonu qoyarıq ora, birə bir. 5 dəqiqə o danışsın, 5 dəqiqə biz danışaq. Birə bir. 5 dəqiqə o desin, niyə bunlar düzdür? 5 dəqiqə biz deyək ki, niyə düz deyil? Məncə, hər kəs, özdə heç kəs məsuliyyət qəbul eləmir. Biz də bilmirik ki, kim məsuliyyət qəbul edir ki, onu çağıraq adı ilə. Yazıblar, qəbul eləmirlər. Demirlər, deyirlər hamımız. Hamımız yox, biri. Ya istəyirsiniz hamımız 5 nəfərdir, 7 nəfərdir. Hamımız gəlin, 5 dəqiqə siz hansını seçirsiniz, siz danışın. Seçin, biri sizin nümayəndəniz olsun. Bir nəfər də müxalif. Mən o bəyanatına müxalifəm. Oturaq, danışaq, millət də qərar versin. Hı. Bundan yaxşı olar. Hə. Sonra bu dedi ki, soydaşımız Tehran'ın ki, bu bayraq çox gözəldir, onu elə qoyma necə deyirlər televizyonu. Hər halda mən biləni Quzey Azərbaycanın bayrağını görməyən yoxdur. Biz də ilərdən mahnılarda, nə bilim, yeri gələndə qoyulur. Televizyonumuzun rəngi də təxminən odur. Burada biraz o yaşıl yaxşı görünmür, amma bizim televizyonun armının rəngi göy, qırmızı, yaşıldır. Bu yazıya görə estetik baxımından o yaşılı biraz azalmışıq, azaltmışıq, biraz bir də onun zadı da var da. Yəni bizim hərəkətimiz İslamçı bir hərəkət deyil. Bizim hərəkətimiz türkçü və modern bir hərəkətdir. Türkçülüyün nişanəsi göydür, modernizmin də nişanəsi qırmızıdır. Bunun nə kommunistlərə dəxli var, nə heç bir şeyə. Əslində, kommunistlər qırmızını modernizmdən götürüblər. Özlərini modern göstərdilər, amma biz o modernlərdən deyilik. Adam öldürən, baş kəsən, qətlam eləyənlərdən deyilik. Bizim hərəkətimiz türkçülük Azərbaycan çərçivəsində və yəni dövlət və nə deyirlər, modern, demokrasi. Qırmızı da onun əlamətidir ki, bir çox modern dövlətlərin, məsələn, Suisin qırmızı rənginin əsas səbəbi modernizmidir ki, kommunistlərdən daha əvvəlidir. Azərbaycan dövlətinin bugün sazıman ümumiyyətlə dünyada dalğaladığı o müqəddəs bayraq bizim bayrağımızdır. Kərəcdən dostumuz dedi ki, təşkilat qurmaq istəmirlər. Xeyr, təşkilat qurulubdur. Bizim məsələmiz təşkilatı qurmaq deyil. Bizim məsələmiz, müşkülümüz yəni, məsələyi Rus müşkülümüz budur ki, soydaşlarımızın bir iddəsi düşmənin tələsinə düşüblər bilmədən. Deyirlər, təşkilatlara girməyin. Məsələn, bəzi yerlər deyir ki, mən əvvəldə deyim ki, heç bir təşkilatda deyiləm. Sonra sözümdür. Güya çox yaxşı bir şeydir. Təşkilatda olmamaq yaxşı deyil ki. Yenə deyirəm, quzey, güneyin içində olan, daxildə olan soydaşlarımızı mən başa düşürəm. Onlar da təşkilatlana bilərlər, amma oranın ortamına... Öz sistemləri var. Bəli. Xaricdəkilərin təşkilatlara girməməsini mən başa düşmürəm. Bu, kompleks ki, o 90 ildə millətimizdə yaranıbdı. Təkrəvi eləmək. O kompleks canımızdan çıxmalıdır. Bəziləri mənə deyir ki, Sadıq bəy, biraz geciksək də gecikirik də onsuz da mən bu xatirəndim. Bəziləri deyirlər ki, Əhməd bəy, siz o qədər böyük işlər görürsünüz ki, keşkə heç bir təşkilata qatılmayıdınız, elə hər şeyin üstündə olaydınız. Belə bir sözlə deyirlər ki, bəzilərinin niyyəti düzdür, amma bəzilərinin niyyəti yanlışdır. Sui niyyətlə deyirlər. Yəni, sən də qatılma, mən də qatılmayım, sən də qatılma, o da qatılmasın. Və kim qatılsın? Mən nədən təşkilatdan üstün olmalıyam ki? Mənim nəyim mənlə tələ bilir ki, mən qatılmayım, çox böyük adamım. Yox. Ən böyük adam özü təşkilatda olmalıdır. Məndən böyük deyil. Bizim böyüklərimiz içərdə. Yəni, təşkilata girmək, təşkilat
fəlsəfəsi, təşkilat ənənəsi yaratmaq həm də bir milli insanın vəzifəsidir. Bunu icra eləmək yaxşıdır, icra eləməmək yox. Bilirsiniz, yoxsa mən də bilirəm ki, çox gözəl bilirəm. Mən nə orada olum, nə burada olum, hamısında olum, hamı da desin, bravo. Bir yerə də çatmayacaq. Mən nə qazanıram onda? Mənim burada qazancım milli hərəkətin qabağa getməsi olmalıdır. Milli hərəkətin qabağa getməsi, sürətlə güclənməsi təşkilatçılıqdan keçir. Mən bunu bilə-bilə niyə gəlib təşkilatdan kənarda qalmalıyam? Bilirsiniz. Sonra Əhərdən zəng eləyən dostumuz demişdi ki, səhniyə qoyun, mən əlbəttə danışdıq. Ümumiyyətlə, mən fikirəm ki, bu soydaşlarımızın fikirlərinə cavab verdik, yəni fikrimizi bildirdik. Sizdən çox-çox təşəkkür edirəm, Sadıq bəy. Bir neçə gündən sonra siz də ayrılacaqsınız. O zamandan bir neçə sonra Cavad bəy gələcək və siz də inşallah oradan qoşulacaqsınız. Proqramlarımız devam edəcək. Bizim hədəfimiz budur ki, gündəlik proqramlarımız biraz da güclənsin, mümkün qədər əlbəttə. Günas TV-nin 10 illiyi gəlir, bir aya, iki aya inşallah bu 10 illikləri tutacaq. Amma ən vacib məsələ budur ki, millətimiz bilsin ki, bir daha xatırladırıq, bilsin, yox, hamı bilir. Bir daha xatırladaq ki, Urmiya gölü kimi faciəsi olan bir millət, torpağına kürtlərin gözü tikilən bir millət bu qədər sakit qalmamalıdır. Bu millət sakit qalmağı ilə, milli faallarımız bu məsələdə sakit qalmaqları ilə heç bir müsbət iş görmürlər. Müsbət iş o zaman olacaq ki, hərəkətə keçib sözü deyəsən. Yoxsa sakitlik nəyin əlamətidir? Ümitsiz. Razı olmağın əlamətidir. Həm də ümitsiz. Əgər bu günün durumu ilə razı yıxsa sakit qalaq. Mən demirəm, durun təzahürat eləyin. Mənim ixtiyarımda elə bir vəzifə verilməyib. Amma şəraiti danışırıq biz. Əgər bugünkü durumla hamımız razıyıq, oturaq evimizdə keyfimizi çəkək, mən də televizyonu bağlarım, gedərim, bilirəm necə xoş keçirlər. Keçirdilər. Onu bilirəm. Hamı bilir. Yox, əgər razı deyiliksə, bir iş görmək lazımdır. Evdə oturmaq iş deyil. Bu bizim böyüklərimizə də aiddir. Cəvanlarımıza da aiddir, milli faallarımızın hamısına, millətimizin hamısına aiddir. Razısınızsa oturun, razı deyilsə bir iş görün. Razı deyilsə bir iş görün. Belə olmaz. Ənənəmiz, tariximiz, dilimiz, məmləkətimiz, Urmiya gölümüz məmləkəti xaraba qoyur. Onun qurulması, qurudulması. Hər şey gözümüzün qabağında, durum gözümüzün qabağındadır. Nə edəcəyik? Dəvət eləyirəm, tüm təşkilatçılıqdan danışırıq. Dəvət eləyirəm bütün milli faallarımızı. Bir təşkilatı seçin, ona üzv olun. Hansını seçsəz. Amma üzv olun. Mən oturub burada demirəm, ancaq bizə qoşulun. Yox. Birini seçin, üzv olun. Və içəridən bir tələb yaradın ki, gəlin yaxınlaşaq, birləşək, həmkarlıq eləyək. Beş barmaq bir olandan sonra onu bu yumruğun qabağında duran olmaz. Bir-bir sən bu barmağının birini istəsən vurasan, barmağın özü sınır. Möhkəmlət mümkün deyil qarşısında durmaq. Ona görə dəvət eləyirəm soydaşlarımızı təşkilatlara üzv olun, təşkilatları gücləndirin, qoyun düşmənin gözü kör olsun, ürəyi partlasın. Heç qorxub eləməyin, sizə də söz atacaqlar, atsınlar. Yorulan o söz atanlar olacaq, biz yox. Düzdür. Buyurun, Sadıq. Çox təşəkkür, Əhməd bəy. Çox təşəkkür, dəyərli tamaşaçılarımız. Ayrılmış zaman təbii ki, sona çatdı. Amma bütün bu söhbətlərin hamısı ona yönəlikdir ki, biz bir millət olaraq milli haqlarımızı, siyasi haqlarımızı, insani haqlarımızı əldə eləyək. Bu istiqamətdə ümitsizliyə yer yoxdur. O dostumuz ki, dedi, başımıza o qədər oyun açıblar ki, biz ümitsizlik, ümitsiz olmamalıyıq. Bizim, sizin vəzifəniz var. Vəzifəniz də vətəni, milləti qorumaqdır, ailənizi, haqlarınızı əldə etməkdir.
Onun için mübarizə aparaq ve heç de yorulmayaq mübarizədən. Ve inanın ki, qələbə bizimle de olacak. Çok teşekkür ederim. Bize ayrılmış vaxt artık sona çatıbdır. Mən hamınızdan ayrılıram. Sayın Əhməd bəy, sizə de çok teşekkür ederim. Ve növbəti verilişlere kadar hamınızı Tanrıya tapşırıram ve sağ ol deyirəm. Sağ olun.